Yepyeni bir Brawl Stars videosuna hoş geldiniz. Yanımda Boyka ve Savaşçı var. Bu videoda Grom'un əsl xəritəsi gəlibdir. Bu xəritədə biraz rəqibləri məhv eləyəcək. Ona görə videoyu yenidən bəyənməyi və kanala abunə olmağı unutmayın. Onda biz ilk oyunumuza başlayaq. İlk oyunumuzdan etibarıyla başlayır. Rəqiblərimiz gəldi, atıcılar gəlibdi, kit gəlibdi. Barley gəlibdi. Barley çox ehtimal yaxşı oynayır. Çünki Barley oynayanlar belə deyək, sırf köhnə oyuncular olur. Bunu da bilmək lazımdır. Yəni Barley oynaya bilənlər, yəni hər Barley götürən köhnə oyuncu olmur. Barley'in qəşəng oynayırsa o köhnə oyuncudur. Amma məsələn o Barley'in bilməli olduğu bir şey var ki, Grom'una antidir. Çünki məsafəmiz çoxdur. O yükü almağa gələcəyik. Əlasan. Əlasan. Bu arkadaya yükü alacağım. Boyka gəlsin. Yıldız gücünə görə Grom'la bu formada vurun. Hasarı çox olur onda. Burada şeyin alanıdır. Berinin. Qəşəng Beri getdi. Mən niyə ota atıram? Mən niyə belə atıram? Kolsuz kimi. Qəşəng kəs onu. Əla. O ki toplana bilər. Surge aksesuarı boş-boşuna bastı. Bu takımı ləğv eləyim. Barley gəlmə. O Barley qəşəngi oynayırdı həqiqətən. O köhnə oyuncu idi çox ehtimal. 14 yük. Ölün 200'de ölün 200'de. oyun donma. Oyun donma. Oyun donma. Son anda kəsdiyi öldürürdü balaca şey. Kesin şarj qutarmadı. Əla. İkinci oyunumuz an etibarilə başlayır. Rəqiblərimiz gəlibdi. Baxı atıcılar gəlibdi, Dynamite'lar gəlibdi. Amma yaxşı bir xəbərim var. Grom Dynamite'a antidir. Çünki məsafəsi çoxdur. Grom'un tək antisi tikdir atıcılar arasında. Çünki o getdi bu arada. Dynamite öl. Qəşəng. O yükləri almağa gələcəklər. Qəşəng. O öldü o. Hiper şarjı almalıyam ki sürətlənim. Lazım olsa qaçmağa. Dynamite ilişmə daha, ilişmə. Dynamite çıx get. Bir dənə vura bilsəm ultini alacağım. Yox, Poco gəlir. Ayda. Vurdu bir dənə. O takımı məhv edəcəm. Bir dənə yaxınlaşsınlar. Məhv eləyəcəm o takımı. Bir dənə mənzilimə girsinlər. O Dynamite ölmədi. Ölübdü, alanı ölüb. Colt. Yo almışıq, oyunu almışıq. Rahat ol. Poco o emojiləri atmayı. Onların sonrası da var. Hop. Qəşəng. Vur qəşəng. Poco emoji zadı atırdı ama onun sonrası da var. Dördüncü oyunumuz da hal-hazırda başladı.
Tez-tez yükləri toplayaq, tez qabağa gedək. Boykanın interneti gedib. Aksesuar. Getdi orkestr. Şöyle al onu. Ultim boşuna bastı, problem. Bu arada şeydi, savaşçı getməli oldu. Random girmiş. Bu yanımdaki şey de randomdu. Onsa belə də bəllidir random olduğu. Ama şeydi. Leon gəlmə, gəlmə. Bas, səni öldürürəm, səni öldürürəm. Ba, Leon. Bas, səni öldürürəm. Qəşəng söz. Edgar mənə hoppancaqdı, canım azdı deyə. Bu takımın 9 yükü var. Burada çalda adam var. O Edgar'ı 2 vuruşu öldürə bilirəm. Yanına getməliyik. Bu nədir? Hə, bundan zərər yoxdur. Bu takım pis vəziyyətdədir. Şöyle kəs. Ota attım, palet eləməyin. Yəni təsəvvür eləyin, görmədiniz o otonu. Yox, mən o formada hamını kəsdiyin kimi kəsə bilməzsən. Ya bildiriş getdi, gözüm də görmür. Buna bax, onu kəsin, o arxadayını kəsin. Bildiriş də gəlib, gözüm də görmür. Bəlkə də xuda attım ultini. Tutar qatıq tutmaz ayıran formada. Belə eləyək. Şel yanıma gəl. Ota atıram, təsəvvür eləyin, görmürsünüz. Ayda 2 dənə atıcı deyə, yoxsa bunlara bana tər dislike atır. 5-ci və son oyunumuzda başlayıq. Üçümüzdə 2K yox. Yanımızda Qarayev var, kulübdəndir. Kesin oyun şeli gəlmişdi, o random idi. Qarayev ama bizim kulübdəndir. Üçümüzdə 2K yox. Uduzsuq pis mənfi gələsidir. Mən də 2400-əm. Mənə babat mənfi gələsidir. Boyka qoru məni. Rico getdi, Rico da getdi. Qəşəng. Alın o yükləri. Dynamite'ı mən əllə eləyəcəm. Dynamite'ı antiyəm. Məsafəm çoxdur Dynamite'dan. Amma biraz problemimiz var. Yox. Qarayev qaç. Aksesuardan qaç. Var aksesuar. Divara tuşla. O Dynamite'a gıcık oldum. Belə deyək, daha bir növ. Baxacam nə eləyə bilirik. Qarayev getdi, gedib. Dynamite'ı emojiləri atma. Deyirəm səni lobiyə göndərirəm. Qoymayın. Dynamite, bu aksesuarı sən mənə tutturmaq üçün belə deyirlər, 40 fırın ekmek yeməlisən. On 12 yükdən məndən vs ata bilmirsən, Dynamite, sən get buradan. Belə aksesuar attım bu tərəfə. O Piper'ı burada kəsə bilsək. Ayda o ölür. Qəşəng söz. Yaxınına durum, yaxınından kəsə bilməz. Qəşəng vur. Əla sus. Çox əla oyun idi. O Dynamite konusunda qıcıq olmuşdum, belə deyək. 9 kupa gəldi. Çox yaxşı oyunlar idi. Bu oyun yanımızda Boyka oldu, Qarayev oldu və Savaşçı oldu. Hamısına təşəkkür eləyirəm. Onda bu videomuz da burada qutarsın. Videoya dəstək olmaq üçün like ata bilərsiniz, kanala da abunə ola bilərsiniz. Onda gələn videolarda görüşmək üzrə.